Nazirlər Kabineti yanında operativ qərargah 6 iyun saat 00:00-dan 8 iyun saat 06:00-dək Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərlərinin və Abşeron rayonunun ərazisində əhalinin yaşayış yerlərini və ya olduğu yerləri tərk etməsini qadağan edib. Ölkə devinin məlumatına görə, bu tarixlərdə sakinlər yaşayış yerlərini və ya olduğu yerləri həyat və ya sağlamlığa bilavasitə təhlükəli vəziyyət yarandığı halda, eləcə də təxirəsalınmaz tibbi yardıma ehtiyac olduqda, yalnız təcili tibbi yardım xidməti vasitəsilə, ha belə yaxın qohumların dəfnində iştirak etmək üçün Daxili İşlər Nazirliyinin növbəti hissələri idarə etmə xidmətinin 102 xidməti zəng mərkəzi vasitəsilə icazə almaqla tərk edə bilər.